Ucarda fərdi yaşayış evi yanıb. APATV-nin yerli bürosunun xəbərinə görə, hadisə bugün rayonun Mirzə Ələkbər Sabir küçəsində qeydə alınıb. Rayon sakini Ofeliya Nəzərqızı Məmmədovaya məxsus sahəsi 65 kvadrat metr olan iki otaqlı ev əşyaları ilə birlikdə tamamilə yanıb. Qazı yandırmaq istəyirdim ki, çay qoyum. Yuxudan durdum, eyvanda. El yandırdım, apartada bir oldu. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Ucar rayon yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürülüb və yaxınlıqdakı tikililərə keçməsinin qarşısı alınıb. Hadisə zamanı ölüm və xəsarət alan olmayıb. Yanğının hansı səbəbdən baş verməsi hələlik məlum deyil. Fakt araşdırılır. Zahid Abuşov, Devran Əsgərov, APATV Ucar.